Nemət Şəhvərdiyevin növbəti məhkəməsi idi. Gələn maraqlanaq, bu günləri nə baş verdi məhkəmədə? Mən də tamaşaçıları salamlayıram. Müdafiə Nazirliyinə bir neçə vəsadət təqdim eləmişdim. Hakimə daha doğrusu Müdafiə Nazirliyinə tələb göndərsin. Müdafiə Nazirliyi bütün tələblərimi cavabsız qoydu və sübut təqdim elə bilmədi məhkəməyə. Xahiş edərək, acizanə xahiş edərək hakimdən məhkəmənin ertələnməsini xahiş eləyiblər. Çünki əllərində heç bir sübut yoxdur. Onların qurama mənim haqqımda təqdim etdikləri sənədlər vardı ki, güya mən forma geyim qaydasını dəfələrlə pozmuşam. Güya mən bölük komandirim tərəfindən öz vəzifəsinin öhdəsindən qətiyyən gələ bilmir kimi bir töhmət almışam. Onun hamısı absurd şeylərdir. Əvvəlcədən ümumiyyətlə Nəzməddin Sadıqovun o vaxtı bizə iclaslarda elan edirlər ki, Nəzməddin Sadıqov tələb qoyur ki, mənim tərxis elədiyim hərbi qulluqçu məhkəməni uda bilməz. Onun şəxsi işini elə ləkələməlisiniz ki, məhkəmə yaxın qoymasın. Mən ona hakimə də dedim, möhtərəm hakim, bu Nəzməddin Sadıqovun tələbinin icrasıdır. Onlar qəsdən mənim imzam olmadan mənim şəxsi işimi ləkələyiblər. Nizamnamiyə görə, hərbi nizamnamiyə görə hərbi qulluqçu hər 6 aydan bir öz şəxsi işi ilə tanış olması barədə imza atmalıdır. Mənim imzam yoxdur orada. Onlar ola bilər mənim adımdan nə isə imzalayıblar, giz-giz, üzr istəyirəm çox ifadəmə görə, ora töhmətlər doldurublar. Heç bir məntiqə sığmayan, mən möhtərəm hakimə də xahiş elədim. Tələb eləyin. Mən keçin dəfə onlar güya mətbuatda bəyanat yaymışlar ki, güya Nemət Şahverdiyev hərbi hissə ərazisində çəkilişlər aparıbdır, texnikaların şəkilini çəkib paylaşıbdır və buna görə Nemət işdən, ordudan xaric edilibdir. Mən vəsadət vermişdim ki, xahiş eləyirəm, möhtərəm hakim, tələb eləyin görüm. Mən hansı çəkilişi eləmişəm və harada paylaşmışam, Müdafiə Nazirliyi onu təqdim eləsin. Təəssüf ki, onlar onu təqdim eləyə bilmədilər. Bir dəqiqə onların bəyanatını, mən absurd bəyanatını göstərmək istəyirəm sizə. Nemət bəy, zəhmət olmasa, sizi necə hərbidən uzaqlaşdırdılar? Qısa məlumat verəsiniz. Mən o vaxtı bunu dəfələrlə demişəm, müdafiə erməni generallarının Şuşada rəqs eləyib qələbə qeyd etməsini mən qəbul eləyə bilməmişdim və xalqımıza müraciət edərək Müzəffər Ali baş komandanımızın ətrafında sıx birləşək beynəlxalq təşkilatların Qarabağda ədalətsizliyini, etirazımızı bildirək, torpağımızın azad olunmasını beynəlxalq təşkilatlardan tələb eləyək. Xalqın iradəsi prezidentin qətiyyətli addımıdır. Xalq olaraq prezidentimizin ətrafında sıx birləşməliyik dediyim üçün Müdafiə Nazirliyi məni cəzalandırdı və Təhlükəsizlik İdarəsinin polkovnik leytinantı mənə dedi ki, sənə Qarabağ lazımdır, niyə başı salıbaşaq maaşı almırsan, niyə xalqın yadına Qarabağ salsan, bu minvanla məni adını qoyurlar, hərbisədə telefon işlətmişəm. Günü bugün də hakimdən xahiş edədim, varsa deyin, sizə təqdim ediblərsə göstərin. Dedi, xeyr, onların əlində heç bir sübut yoxdur mənə təqdim eləməyə. Mənim hərbi hissədə telefon işlətməmiz, sübut eləni heç bir amil yoxdur. Ona görə də Müdafiə Nazirliyi məhkəməni uzadır, nə isə bəlkə Nemət avtoqəzada ölə, başına bir iş gələ, bu iş qapana. Mən and içmişəm, axırına kimi gedəcəm bu söhbətin. Varsa sübut təqdim eləsinlər, yoxdursa dövlətin hökmünə tabi olsunlar. DTX rəy verdi, qanunsuz təxs eləmişsiniz. Respublika prokuroru rəy verdi, qanunsuz təxsis eləmişsiniz. Prezidentin Müzəffər Ali baş komandanın hərbi müşaviri cənab Məhərrəm Əliyev rəy verdi, qanunsuz təxsis eləmişsiniz. Müdafiə Nazirliyi götürüb cənab Məhərrəm Əliyevin köməkçisi mənə zəng elədi. Dedi, Müdafiə Nazirliyindən bizə deyirlər ki, Nemətin ədalətli olduğunu biz də qəbul edirik. Amma Nemətin Müdafiə Nazirliyi rəhbərliyi haqqında çıxışlarında dediyi sözlərə görə biz onu qaytarmırıq. Burdan səslənirəm Müdafiə Naziri. Sizin mənə tərxis eləməyiniz nəsəsində mən nələr zərbələr çəkmişəm, onu möhtərəm hakimə təqdim eləmişəm. O əlbəttə sürətini sizə göndərdim, mən onu ictimaiyyətə burada açıqlamağa lüzum görmürəm. Siz mənə nə qədər zərbələr vurmuşsunuz mənə tərxis eləməyindən. Mən gedib yaralı əsgərin silahını götürmüşəm, girmişəm döyüşə, Füzulidə yaralandan sonra siz məni qeydiyyata almışsınız Müdafiə Nazirliyi. Ay o mənim kadrlar dərəzində mənə əks cavab verənlər, hərbi tərbiyəniz olsun, hə? Götürün yazın ki, qanunsuz təxsir eləmişik, səhvimizi düzəldirik. Nədir bu il uzada-uzada gedirsiniz? Qanunu pozmuşsunuz.
tərbiyəsiz cəzinə pozun mənim təhsiləmsiz qanunu. Qanunu bərqara elində mən sizə nə deyirəm? Mən Ali Başkomandanımın sadiq əskəriyəm. Ali Başkomandan dedi vətən uğruna irəli, məni çağırmırdınız. Getdim mən cəbhəyə gizli sızdım, yaralı əskərin silahını götürüb girdim döyüşə. Bunu DTX araşdırdı, üzə çıxartdı, deyirlər bəli. Həmin komandirin tərkibində döyüşmüşdüm, taborun komandirin. Dedi bəli, Neymət düz deyir, onu çağırmırlar. Gəldi yaralı əskərin silahını götürdü, qoşuldu mənə. Tərbiyəniz olsun, vətən qarşısında tərbiyəniz, kişiliyiniz olsun, heç olmasa. Qaytarın mən orduma da, mən sizdən nə istəyirəm? İndi xalq hazırda məhkəmə. Ən çətin üzr istəyirəm. Ən çətin posta verin məni. Əskər vəzifəsinə verin dedim məni. Heç kimin xidmət eləmək istədiyi yerə istəmədiyi yerə verin məni. Ən çətin vətənimin əziyyətini çəkməkdən həzz alıram dedim. Tərbiyəniz olsun. Götürün məni orduma da mən sizdən nə istəyirəm. Demirəm amma Bakıda iş yeri ver. Qarabağın ən çətin yerinə verin məni deyirəm. Nə istəyirəm sizdən? Siz nə istəyirsiniz bu vətəndən? Bu vətənin ordusunu çökətmək üçün əlinizdən gələni eləyirsiniz. Sizə bəs eləmirmi? Ali Başkomandan sərəncam verdi. Tərtər hadisələri yenidən araşdırılsın. Vətənə niyə xəyanət edib ordunu işgəncə eləmişsiniz? Sizə bəs eləmir bu? Nədir bu qanunsuzluğa sara gedirsiniz? Sadəcə gözləyirsiniz, qolunuza qandal taxılsın. Bir tərbiyə göstərin də. Düzəlt verdiyiniz səhvləri yerinə yetirin də. Səhvlərinizi düzəldin də. Nemət bəy, məhkəmə nəyə təxirə salındı bugün? Əllərində sübut yoxdur təqdim eləmək, ona görə. Hakim dedi, dedi mənə heç bir sübut təqdim eləyə bilməyiblər. Dedi, sən bütün vəsadətləri göndərdim. Heç bir sübutlar yoxdur, ona görə təxirə salınmasını xahiş elək. Mən hüquq idarəsinin rəisi Elçin Əliyevə, Polkovnik Elçin Əliyevə getdim otağına. Qabağıma çay qoydun, Polkovnik Elçin Əliyev. Dedim, cənab Polkovnik, xahiş eləm gəlin məhkəməyə. Gəlməyə yol pulunuz yoxdursa, mən atamın pensiyasından 100 manat göndərim sizə. Gəlin, lab o 100 manatı siz yola çörək deyə bilərsiniz. Xahiş edirəm, gəlin dövlətimin qanununa hörmət edin, tabi olun. Gəlin məhkəmədə işləyək ki, Polkovnik Elçin Əliyev, Hüquq İdarəsinin rəisi müdafiə nazirliyin. Mənə deyin ki, sağa elə söz deyərəm, 100 qatından keçər, mənə niyə bu sözlə? Bəs niyə gəlmədin? Dedim, yol pulun yoxdur, yol pulu verim gəlin. Niyə gəlmədin? Polkovnik Elçin Əliyev. Neymət bəy, hal-hazırda işləmirsiniz. İşləmirəm, bəli. Bəs dolanışığınız nədir? Necə ailəni dolandırırsınız? Mən subayam. Mən çox adam deyir, 38 yaşım var, niyə evlənmirsən? Bu ədaləsizliyi görün, mən necə evlənim? Sabah mən oğlumsa, görümə soymayacaq ki, ayta, sən bu ədaləsizliyi görmürdün, maniyə həyat verirdin. Çox üzrümü, tamaşaçılardan üzr istəyirəm. Neymət bəy, növbəki məhkəmə prosesi neçəsinə qaldı? Fevralın ikisinə inşallah.